Əlillərin bərpa mərkəzi əlilliyimi təmin etmir. Oradan bizi yəni qovmaq yəni yaxşı sözdür. Yəni ağızlarına gələn deyib çıxardılar çölə, polisləri veriblər qabağa. Həkim çıxır yanımızda qazilərə, şəhid ailələrinə, həkim polis şəhid ailəsinə qışqırıb bağırır, deyir, yorma bizi. 2015-ci il 3 sentyabr tarixində Tovuzda atsız yüksəklikdə yaralanmış, silahlı qüvvələrin baş klinik hospitalının qərarı ilə ehtiyata buraxılmış, baş leytenant Bəhruz Hüseynov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında etiraz aksiyası keçirib. Bəhruz Hüseynov əllik təyinatı ala bilməməsindən şikayətçidir. Deyir ki, 3 ilə yaxındır ki, adiyyatı qurumlar olan müraciətləri nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Mən Hüseynov Bəhruz, Vətən Müharibəsi qazisiyə. 2 ildən artıqdır ki, mən Əlillərin Bərpa Mərkəzində rayon mütəqində sürünürəm. 2 ilə yaxındır. Hansı rayon? Biləsvar rayon. Yəni, silahlı qüvvələrin baş klinik hospitalı tərəfindən ehtiyata buraxılmışam. Xəstəliyimə görə, yaralanmağıma görə. Buna baxmayaraq, Əlillərin Bərpa Mərkəzi əlilliyimi təmin etmir. Oradan bizi yəni, qovmaq yəni, yaxşı sözdür. Yəni, ağızlarına gələn deyib çıxardılar çölə, polisləri veriblər qabağa. Həkim çıxır yanımızda qazilərə, şəhid ailələrinə, həkim polis şəhid ailəsinə qışqırıb bağırır, deyir, yorma bizi. Bəli, biz, mən qazi olaraq Azərbaycan xalqının sağlam vətən oğulları şəhid ailəsinin qarşısında nəinki yorulmaq, hətta saatlarla, günlərlə durmağa hazırıq. Biz hamımız şəhid ailələrinin, şəhid analarının qarşısında baş əyirik. Mən burada səslənirəm cənab prezidentimizə, xahiş edirəm sizdən. Yəni, 3 ilə yaxındır ki, mən əlillik dərəcəmi almaq üçün əziyyət çəkirəm, yollarda sürünürəm. Xahiş edirəm, köməkliyi göstərin. Neçəncə də yaralanmışsınız? 2015-ci il sentyabr ayının 3-ü mən Tovuzda yüksəklikdə yaralanmışam. 2019-cu ildə Silahlı qüvvələrin baş klinik hospitalı tərəfindən ehtiyata buraxmışam xəstəliyimə görə. Qərarım əlimdə, qərarım var. Bəli, səhhətimdə yaranan problemə görə hospitala müraciət elədim. Hospital, silahlı qüvvələrin baş klinik hospitalı ehtiyata buraxdı xəstəliyə görə, səhhətimdə yaranan problemə görə. Amma buna baxmayaraq, mən 3 ilə yaxındır ki, mən əlillik dərəcəmi ala bilmirəm. Hanılarda olmuşsunuz, bax, əlillik almamışam. Hər bir qurumda olmuşam. Hansı rəsmi qurumda müraciət edirsiniz? Cənab Anar Bayramova yazılı surətdə mən ərizə yazmışam. 2 aya yaxındır. Bu adam qəbul eləmir. 3 dəfə canlı müraciət eləmişəm. Qəbul eləmək istəmir. Yaxınlaşırsan qapıdan nümayəndə düşür yuxarıdan. Hə, get qəbul eləyəcəyik, get qəbul eləyəcəyik. Cənab prezident, xahiş edirəm sizdən. Sizin təyin elədiyiniz bu dövlət məmuru, vətəndaşı, qazini qəbul eləmək istəmir. Mən prezident administrasiyasında oldum Natiq müəllimin qəbuluna yazılmaq üçün. Natiq müəllim prezident köməkçisi ayda bir dəfə vətəndaş qəbul edir. Cənab qabı qarşısında cənab sözü yazılan Anar Bayramov 2 aya yaxındır ki, məni qəbul eləmək istəmir. Və biz dərdimizi kimə deyək, hara deyək, hansı müəssisəyə yaxınlaşaq? Sürünürlər. 2-3 ilə yaxındır mən sürünürəm bu xəstəxanalarda, bu əlillərin bərpa mərkəzində. Adam qazinin haqqını yeməz. Dövlətin yolunda canın qoyubdur. Mən də şəhid ailəsiyəm, qaynənəsiyəm. 2 dənə şəhidim var. Atam şəhid, yoldaşım şəhid. Bəs dövlətin yolunda canın qoyubdur. Bu torpağın üstündə gəzənlər üçün o əziyyət çəkib də canın qoyubdur. Bəs sən qazinin haqqını vermirsən, sən veteranın haqqını vermirsən. Bunu silahlı başqa silahlı qüvvələr göndəribdi ehtiyata. İşləyib orada məvacibin alıb ailəsin uşağını dolandırırdı. Belə zülüm olar, belə dərd olar. Anar Bayramovun qəbulunda oluruq, qəbul eləmir bir dənə, nə bilim, bir dənə bir o kimdir, bilmirəm, heç tanımıram, mavini də deyil. Düşür uşağı, bizi yola verir. Əlillərin bərpa mərkəzində olmuşuq dəfələrlə bizi yola verir. Deyirəm, ay qardaş, əlimdəki o Mestestranın aparatı ilə yoxlamayın. Sən bura bir ciyər aparatı qoy, yoxla gör, bu düzdür, yalandır, sizi ona görə qoyublar ki, haqqı batildən ayrasız, ayırmırsız, haqsızlıq eləyirlər bizə, məni təqdir eləyirlər, polisləri verirlər ki, bizim başımızı ağrıtmayın, belə zülüm olar. Səslənirəm prezidentimə,
Mənim yoldaşım 26 yaşında şəhid olub. Xahiş edirəm prezidentimlə bir şəhid ailəsi kimi, şəhid qızı kimi mənim qazimin, mənim veteranımın haqqını versin. Bu aşağıda oturan memurlar bizi bura yığıb, canımızı bura yığıb. Bizi incidirlər, süründürürlər, təhqir edirlər. Belə zülüm, belə dərd olar, bunu Allah da götürməz. Bu işlərin namusun prezident əliyyəsi diyor ki, sizin hamınızı bura düzüb ki, bəs bu qazini süründürəsiniz, bəs bu silahlı qüvvələr bunu niyə ehtiyata borcluyur? Bəs də axı ölürük, qırılır, öldürmək istəyirsiniz, bizi öldürün. Öldürmək istəyirsiniz, bizi öldürün, belə olmaz axı. Mən Umudova Zülfiyə, Loğman qızı, atam şəhid, yoldaşım şəhid. Süleymanov Vəfqan Məhəmmədoğlu, birinci Qarabağ şəhidi. Bəs belə vətən rəhbərliyi. Bəli qardaş, olmaq istəyirəm. Olmaq istəyirəm. Xahiş edirəm. Yenə də bu vətən uğrunda. Müəllim bizi sürün. Ana bayramı məni qəbul eləmir. Məni başından eləyir. Dözə bilmirəm axı. Tək parça halında qalması üçün son canımızı verməyə də hazıram. Şəxsən mən bir Azərbaycan Respublikasının silahlı qüvvələrinin zabiti olaraq baş leytenant rütbəsi ilə mən ehtiyata buraxılmışam. Bugünkü gündə heç bir müəssisə, heç bir nə bilim qurum bizi qəbul eləmir. Heç bir qurum bizi qəbul eləmir. Süründürürlər bizi. Cənab prezident, xahiş edirəm sizdən. Artıq dərəcədə xahiş edirəm. Özümüzü çıxardınlar. Bizim öldürsünlər də mədəni surətdə biz öldürsünlər, yaşamayaq. Bilək biz kasıbı yaşaya bilmərik. Mən İsaqzadən isə Mahmudov İbrahimin yecanə balası 45-in iştirakçısının yecanə övladıyam. İç oğlum da döyüşlərdə canını qoyubdu. Belə anaların, belə övladların hamının yanında mən həmişə ana kimi hazıram. Hara gedirsən isə bizim zülümdə həmişə. O gün gəlmişdim bura elə. Qaz məsələsimiz həlli yoxdur. 6 binada qaz verilib Səlimin vaxtında elə bizim bir evlərin qazı yoxdur elə. Hər bir şey. Belə oğulların dərdini mən kimin ana çəkmədim. Kim çəksin? Kim deyər? Hara gedirik elə əlimiz boşa çıxır. Gözlüyün, gözlüyün, gözlüyün. Nə qədər gözlə. Qoy, çox xahiş edirəm. Hörmətli prezidentimizdən, Mehriban xanımdan kimləri qəbul eləyirsə, bizi də qəbul eləsin. Bizi də qəbul eləsin. Dərd baş alıb gedir. Bu qədər, nə qədər döyüşlərdə canımı da qoymuşam o yollarda. Oğullara, oğlum şəhid olanlarsa bişirib, düşürüb, aparmışam, gedirmişəm ki, qoy vətənimiz əlimizə gəlsin, torpaqlarımız əlimizə gəlsin. Budur bizim zəhmətimiz, budur hörmətsizliyimiz. Nə deyilə? O zira atanın bir yeganə evladı balalarından da bu zülümə çəymişəm elə. Nə zülüm çəkəri, nə eləyəri? Harada beləsi varsa mən ana kimi hazıram onların da. Qəbul eləsin Mehriban xanım, mənim kimi anam. Kimləri qəbul eləyib bilmirəm. Özü bilsin, öz Allah bilsin. Bizim dərdimizə şəhərik olsunlar. Hələ gedib gəlməkdən yorulmuşam. 11 mil məsələsində burada bir alçağı var idi ki, yazılıb göndərmişdi sənə, səni kez hesablanmadı, ora düşmədi. Dəlim əlim getir tüpürdü üzünə. Bax, belə hələ bir işlərində xarabı var. Ona görə Mehriban xanım bilməlidir, prezidentimiz bilməlidir. Qoymurlar yaxına gedək sözümüzə deyək. Belə oğullara canım qurban. Gedib pislik eləyib dolar. Canım qoyub oralarda. Mənim ki pislik eləyib, o boyda atamın da sənətləri əlimdədir. Oğlumun da sənətləri əlimdədir. O boyda qəsəbə deyilib. O boyda şək, hələ mənim kimin analar zülümdədir. Bəs bu oğula nə deyim, oğula nə deyim elə. Mənim kimin ana həmişə canımı qoyacaq bunların yolunda. Ənən qeyrətsizlər qulaqda 50 fırıldağa gezirdim bizi. Ora get gözlə, get gözlə bu işi, bu oyunlar. Səlim necə gətirib başımıza, Elşən necə gətirib Rəfail Cəbrəlov başımıza. Hələ də biz qaz ala bilmirik, qazımız yoxdur. 6 ildir, 7 ildir oturmuşuq, bizim heç nəyimiz yoxdur. Hansı binadadır? 18-dən 23-cü binaya kimin qaz yoxdur. Hansı arazda? Hə, Gənclər Şəhərciyi, Binəqədi Gənclər Şəhərciyi, Abşeron rayonu, Abşeron rayonu. Daha İzra Həkimində hər yanda olmuşam, bunlar bilir. Hər yana birdən bir gün dayanmıram. Nazirlər Kabineti, Prezident Abunası qəbul ediblər. Hələ Sadov hələ cavab vermir mənə. Hələ Sadov kimin işinə baxır? Mən kim nanan hələb saymıyıbdır ki, o boyda gecanə övlad müharibə əlinə 41-45-dən balalarını da bıçağın qoydu. Mən kim nanan hələbdən qıdarımdan. Necə dayanmayım? Necə dayanım evdə? Necə oturum ki? Bax, elə oğullar dərd çəkəndə mənim kimin anıya deyirlər dərdə. Mən hamını yerinə mən gedirəm. Mən o gün burada olmuşam. Nə xeyri var? Heç nə? Hələ oturun gözləyin. Açanca olar. Hələ sadım da açanca var.
Bizi memurların hiçbirisi sahaya salmır. Bizi adam yerine koymur. Kabaklarına gidende deyirler size canımız kurban. Üzümüzü böyle çağıranda bir tane şehit ailesini, bir tane gazini, bir tane vatanın yolunda canım koyan gazini tanımırlar. Anar Bayramov'un yanında orada üç defa olmuşam. Sesimin torunu boyda kaldırmışam. Hiç beni sahaya salmayıpsın. Ellilerin berpa merkezine derim hekimin aparatın koyup bura. Ne yok olursan senin burada uzi aparatın olsun. Gör bu adamın ciğerinde. Gelpe var yoktur. Siz bizi öldürmeyi istiyorsunuz, öldürün de denen çoğuna hak şahit oldu. Çok sefilerdi, kestik devletin yolunda canım koydu. Çetin de hasrenin. Kesin içeri olacak. Böyle derdi olmaz. Olmaz. Böyle derdi olmaz. Gelin de içeri hoş edinler. Ellilerin berpa merkezinde oturanlar hiç neden bakmadan imtina verirler. Ne kadar imtina olar. Ne kadar gözde olar. Canımız bak buraya yığılıp. Anar Bayramov'un kabulunda beş defa olmuşum. Hiç vecine de değil. Evet. Hana müraciət eləməmişəm. Təşkil edəcək Anar Bayramov'da kabul olursa. Buyur keçək içəri. Kim kabul edəcək bey? Lazımı şəxsin kabul edəcək.